Ateto firmasından ən son versiya tabletimiz gəldi. Ateto Tab 18. 10.1 inç IPS ekran, Android 15 əməliyyat sistemi. İçərisindən kitab kabro, antudar, qələm, klaviatura, zaryadka şnuru adapteri, OTG, iynə, sənədləri və sairə çıxır. Planşetimizin dizaynı da çox gözəldir. 2 ədəd güzlü dinamik var, qulaqlıq girişi də mövcuddur. 8 GB RAM-ı var, 512 GB yaddaşı var. Play Marketdən istənilən oyunları və proqramları yükləyib istifadə etmək mümkündür. PUBG-də 15 FPS verir. Uyğun büdcəli model üçün bu göstəricilər çox yaxşıdır. Dərs və ofis proqramlarında dəstəkləyir. Qeydiyyat olunduğu halda planşetə nömrə qoymaq da mümkündür. Yaddaş kartı girişi də var. 8 megapiksel ön, 13 megapiksel arxa kamerası var. Görüntülü danışıqlarınızı da rahatlıqla həyata keçirə bilərsiniz. Ekranı 1080p, yəni Full HD görüntü keyfiyyətini dəstəkləyir. Bu tablet həm planşet kimi, həm də klaviaturadan istifadə edərək notebook kimi də istifadə eləmək olur. YouTube, Instagram, TikTokda da rahat istifadə eləmək mümkündür. Donması yoxdur. Planşetin qiyməti isə çox münasibdir. Cəmi 169 manata bizdən əldə eləyə bilərsiniz. Zəmanət verilir, çatdırılma xidmətimiz var. Ünvanımız 28 mayda Baku Medical Plazanın arxasında yerləşir. Sifariş üçün profildəki nömrənin WhatsApp-na yaza bilərsiniz. Daha çox planşet çeşidlərimizlə tanış olmaq üçün səhifəmizə daxil olun.